Affirmasiya insanın həyatını dəyişə biləcək qısa təsdiq cümlələridir. Zihində müsbət düşüncə proqramı yaratmaq üçün bir vasitədir. Pozitiv düşüncə optimistlik yaradır. İnsanı daha ümidli edir. Sevinç hissi verir, müsbət əhvalda saxlayır. Seçilmiş sözləri şüurlu şəkildə təkrarlamaqla zamanla həyat tərzinə təsir etmək, enerjili, aktiv olmaq, müəyyən vərdişləri, qorxuları, xəstəlikləri, maddi rifahı yaxşılaşdırmaq olar. Affirmasiyanın nə kimi faydası var? Bu sözlər ruhlandıran, motivasiya edən və enerji verən olduğu üçün insanı həvəsləndirir. Fikirləri məqsədlərə və hədəflərə yönətməyə kömək edir. Zamanla düşüncələri, davranışları, vərdişləri və reaksiyaları dəyişdirir. Seçilən cümlələr əsasən qısa, dəqiq və indiki zamanda olmalıdır. Mən uğurlu olacam deyil, mən uğurluyam deyilir. Mən sevdiyim sahədə işləyirəm, mən özümü çox yaxşı hiss edirəm, mən arzularıma çatıram kimi cümlələrdən istifadə edilir. Mən xoşbəxtəm, mən dəyərliyəm dedikdə bir müddət sonra özünüzü daha xoşbəxt, dəyərli hiss edəcəyinizi görəcəksiniz. Bu işdə davamlılıq çox vacib şərtdir. Cümlələri gün içində, əsasən səhər oyananda və axşam yatmazdan əvvəl təkrarlamaq daha effektiv olur və birbaşa şüur altına təsir edir. Hər bir işdə olduğu kimi burada da inanc önəmlidir. İstədiyinizi özünüzə olmuş kimi inanaraq və hiss edərək demək zamanla öz təsirini göstərəcəkdir. Əlbəttə ki, yalnız düşüncələrə etibar edə bilmərik. Niyyətimizi ortaya qoymaq üçün düşüncələri sözlərə və hərəkətə çevirməklə lazımi addımlar atmaq bizə istədiyimiz dəyişiklikləri göstərəcəkdir.